Xaricdə təhsil alan və məzun olmuş Azərbaycanlı gənclərin beynəlxalq forumu ASAIF-in növbəti forumuna az qalıb. Qurumun sədri Ramin Həkimov Yurtəvəyə bildirib ki, 11-ci yay forumuna gərgin hazırlıq gedir. Artıq bir həftədən az vaxt qalıb və özünüz təxmin edə bilərsiniz ki, 45 ölkədən artıq 600 nəfərdən çox iştirakçının birlikdə toplaşacağı bir tədbir üçün hazırlıq nəyyətdə ola bilər. Dünən gecə saatlarında da biz ofisdəydik, artıq bu bir həftəlik yuxusuz gecələrimiz başlayacaq. Hazırlıqlar yerində, qaydasında, hal-hazırda ərizə formaları, elanlar verilib, işin sosial şəbəkələrdə və media nümayəndəliklərində, kivlərdə yayılması başlanılıb və bitmək üzrədir. Və bu 7 gün davam edəcək. 26-sı avqust 19:00-dək ərizə formaları qəbul olacaq, ərizə müraciətləri və ondan sonra artıq forumda iştirak hüququ əldə edəcək olan gənclərimizə artıq təsdiq cavabları mail vasitəsilə göndəriləcək. ASAIF-in bu dəfəki forumu digərlərindən fərqlənəcək, belə ki, bu forum kariyera yönümlü olacaq ki, nəticədə gənclər öz karyeraları ilə bağlı suallara cavab tapa və işlə təmin oluna bilsinlər. Bundan başqa bu il 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xaricdə təhsil üzrə dövlət proqramı ilə qəbul olunanlar üçün yeni xəbər var. Bu il xaricdə dövlət proqramı ilə təhsil almağa gedəcək olan gənclər avtomatik, yəni ərizə müraciəti belə göndərmədən hamısı bu forumda iştirak hüququ əldə edirlər. Yəni onlar birbaşa ASAIF-in dəvətliləridirlər. Bu dəfəki forum bizim forum, bizim seçim, bizim Azərbaycan devizi ilə həyata keçiriləcək. Bu forumun devizi digərlərindən biraz fərqlənir. Xüsusilə nəzərə alsaq ki, Azərbaycanda müəyyən proseslər baş verir. Yeni Təhsil Nazirliyi, Yeni Təhsil Nazirliyi əməkdaşları, Azərbaycanda yeni təhsil strategiyası, inkişaf modeli, dövlət proqramında qəbul olunacaq təkliflər, ASAIF-in Roma forumunda təklif səsləndirildi, cənab prezidentə dəstək forumunda, məsələn, dəstək bəyanatı, orada səsləndirilən bəyanatda bir maddə var idi ki, bu dövlət proqramı uzadılsın. Məsələn, onun üzərində çalışmalar gedir. Ümumiyyətlə, təhsil strategiyasını götürsək, yeni bir vizyon var. Azərbaycan 2020 vizyonu var. İnsan kapitalının formalaşması vizyonu var. Bunlarla bərabər biz düşündük ki, bizim lozum ilə olsun bizim forum, bizim seçim və bizim Azərbaycan. Forumda iştirak üçün ərizə qəbulu qısa bir müddətdir ki, elan edilib. Artıq 150-dən çox müraciət daxil olub. Bakıda baş tutacaq forumda 45 ölkədən 600 nəfərin iştirakı nəzərdə tutulub. Forumun keçirilməsində əsas məqsəd tələbə və məzunlar arasında şəbəkələşmə prosesini gücləndirmək, xaricdə təhsil almış gənclərin məzun olacaq insanlarla təcrübə mübadiləsini aparmaqdır. Həmçinin əldə edilən uğurlar barəsində gənclərin məlumatlandırılması, xüsusilə təhsil sahəsində aparılan yeni strategiya ilə gənclərin tam informasiya ilə təmin olunması, diaspor və lobbiçilik fəaliyyətində yeni istiqamətlər, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı reallıqların xarici ölkələrdə təbliğ olunması da diqqət mərkəzində olacaq. Forumun rəsmi hissəsi avqustun 30-31-də Bakıda baş tutacaq. Tədbir sentyabrın 1-də gənclərin Azərbaycanın şəfalı göşələrindən birinə, Qəbələyə səfəri ilə başa çatacaq. Nərmin Əhmədli, Vüsal Babayev, Yurt Xəbər.